Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördük. Əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyev İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisiyə başsağlığı verdi. Prezident İlham Əliyev Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin audiovizual arxiv materiallarının rəqəmsallaşdırılması və vahid bazasının yaradılması ilə bağlı tədbirlər haqqında sərəncam imzaladı. Möhtəşəmliyi ilə yadda qalan Teknofest Azərbaycan başa çatdı. Smart Qarabağ layihəsinin qalibləri Şuşaya səfər etdi. Ermənistanın əsassız iddialarını qətiyyətlə rədd edirik. Azərbaycan Xarici İşlər Nazirliyi açıqlama yaydı. Rusiya qoşunları Severodonetskin içərilərinə doğru irəliyir. İndiyədək 23 ölkədə 257 nəfər meymun çiçəyi xəstəliyinə yoluxub. Prezident İlham Əliyev İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisiyə başsağlığı ünvanlayıb. Başsağlığında deyilir: Hörmətli cənab prezident, Abadan şəhərində 10 mərtəbəli binanın çökməsi nəticəsində çox sayda insanın həlak olması və xəsarət alması xəbəri bizi olduqca kədərləndirdi. Baş vermiş bu faciə ilə əlaqədar sizə, həlak olanların ailələrinə və yaxınlarına, bütün İran xalqına şəxsən öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verir. Yaralananlara şəfa diləyirəm. Allah rəhmət eləsin. Qeyd edək ki, İran İslam Respublikasında mayın 29-unda Abadan şəhərində 29 nəfərin ölməsi ilə nəticələnən yüksək mərtəbəli binanın çökməsi ilə bağlı matəm elan olunub. Prezident İlham Əliyev Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin audiovizual arxiv materiallarını rəqəmsallaşdırılması və vahid bazasının yaradılması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən bu məqsədlə Prezidentin Ehtiyat Fondundan Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinə 1 milyon manat ayrılıb. Teknofest Azərbaycan festivalı başa çatıb. Mayın 26-sından 29-una dək Bakıda keçirilən festivala maraq böyük olub. Festival çərçivəsində keçirilən müsabiqələrin ikinci və üçüncü yer üzrə qalibləri elan olunub. Qeyd edək ki, festivalda sosial yönümlü texnologiyalar, yaşıl texnologiyalar, aqrar texnologiyalar, robotexnika, Baku Skills, pilotsuz uçuş aparatları, həvəskar peyk modelləşdirilməsi, planer, Smart Qarabağ, Take Off Baku, Rocket League üzrə müsabiqələr keçirilib. Qaliblərə pul mükafatı və Teknofest Azərbaycan festivalının xatirə hədiyyəsi təqdim olunub. Teknofest Azərbaycan çərçivəsində keçirilən Smart Qarabağ layihəsinin qaliblərinin Şuşaya səfəri təşkil edilib. Layihə üzrə 70 nəfərdən ibarət 30 komanda mübarizə aparıb. Qaliblər arasında həm Azərbaycan, həm də Türkiyədən iştirakçılar var. Səfər barədə ətraflı məlumatları birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq çatdıracaq. Salam Elnur, buyur, eşidirik səni. Salam, hər vaxtınız xeyirli olsun. Sizi bir daha azad Şuşamızdan, mədəniyyət paytaxtımızdan salamlayırıq. Bugün Şuşaya daha bir səfər gerçəkləşir. Belə ki, Teknofest çərçivəsində Smart Qarabağ layihəsi reallaşdı və bu layihə çərçivəsində 70 iştirakçı, ümumilikdə 30 komanda iştirak etdi. Məhz işğaldan azad olunmuş ərazilərimizdə normal həyatın transformasiyası üçün çalışdılar və son olaraq 3 komanda burada nominasiyalar üzrə 1-ci, 2-ci, 3-cü yeri qazandılar və 1-ci yer Azərbaycan komandasının, 2-ci, 3-cü yer isə qardaş Türkiyə komandasının oldu və həmin qalib komandanın üzvləri Şuşaya səfər etdilər. Məhz reallaşdıracaqları layihənin hansı torpaqda reallaşacağını öz gözləri ilə gördülər və elə bizim yanımızda qalib komandanın üzvlərindən biri Fatimə xanım yanımızdadır. Fatimə xanım, hər vaxtınız xeyirli olsun. Xoş gördük sizi Şuşada. Bax, Şuşada olarkən nələri hiss etdiniz? Ümumiyyətlə, layihəniz burada necə gerçəkləşəcək? Gerçəkdən burada olmaq çox qurur verici və onur verici. Çox duygulandıq bu topraqlar üzərində gezərkən.
Bugünlere geldiğimiz için çok mutluyuz, şükrettik. Bizim projemizde de şimdi bu topraklar üzerinde Azerbaycan halkının yaşayabilmesi için akıllı bir şehir tasarımı yaptık. Kendi elektriğini üretebilecek, kendi suyunu üretebilecek, kendi botanik bahçelerini üretebilecek. Gerçekten çok güzel, insanların güvenlikle yaşayabileceği, eğitimlerini alabileceği çocukların güzel bir kent yapmayı planlıyoruz. Bununla ödülümüzü aldık ama asıl ödül buraya gelebilmekti bizim için. Teşekkür ederim Fatma Hanım, size de uğurlar. Bəli, Fatma Hanım'ın qeyd etdiyi kimi bu cür ağıllı şəhərlər, yaşayış məskənləri qurulacaq ki, inşallah gələcəkdə də məhz elə Fatma Hanım'ın timsalında olan yəni elm adamları bunun üzərində çalışır. Bildirim ki, komandalardan bəzi güvənlik sistemi ilə bağlı çalışıblar, bu layihəni qazanıblar. Kənd təsərrüfatı sahəsində, energetika sahəsində bu cür layihələr var. Və onu da bildirim ki, qonaqlar Şuşanın görməli, gəzməli yerlərində də oldular. Tarixi abidələrini ziyarət etdilər və bununla paralel olaraq həm də Şuşada aparılan tikinti quruculuq işləri ilə də yaxından tanış oldular. Bizdən hələlik bu qədər, söz yenidən sizdədir. Çox sağ ol Elnur, ətraflı məlumata görə. Ermənistan Xarici İşlər Nazirliyinin güya Azərbaycan tərəfinin atəşkəs rejimini pozması ilə bağlı, habelə Azərbaycana qarşı tamamilə əsassız iddiaları əks etdirən mayın 28-dəki açıqlamasını qətiyyətlə rədd edirik. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat xidməti idarəsindən bildirilib. Qeyd edilib ki, Müdafiə Nazirliyi güya ki, Azərbaycan Silahlı Qüvvələri tərəfindən atəşkəsin pozulması ilə bağlı dezinformasiya xarakterli. İftira dolu açıqlamanı təkzib edib və yayılan məlumatın həqiqətə uyğun olmadığını bəyan edib. Hazırda iki ölkə arasında münasibətlərin normallaşması istiqamətində səylər göstərildiyi bir vaxtda Ermənistan tərəfinin bu cür iftira dolu, pozucu açıqlamalarla çıxış etməsi normallaşma istiqamətində atılan addımlara, o cümlədən dövlət sərhədinin delimitasiyası prosesinə xəlləl gətirmək məqsədi güdür. Ermənistan Xarici İşlər Nazirliyi tərəfindən son günlərdə nümayiş etdirilən dağıdıcı yanaşma bir mənalı şəkildə Ermənistan və Azərbaycan arasında normallaşma üzrə baş tutan Brüssel görüşlərinin nəticələrini heçə endirməyə hədəflənib. Azərbaycan öz tərəfindən post-münaqişə mərhələsində beynəlxalq ictimaiyyətin də dəstəklədiyi sülh və quruculuq səylərini davam etdirəcək və bu prosesə qarşı yönələn hər hansı addımların qarşısını qətiyyətlə alacaq deyə Xarici İşlər Nazirliyindən bildirilib. Ukraynada müharibə davam edir. Ölkənin baş prokurorluğu az yaşlılar arasındakı itkilərlə bağlı son məlumatları açıqlayıb. Döyüşlərin gedişatı haqqında da yeni açıqlamalar yayılıb. Rusiya qoşunları Severodonetskin içərilərinə doğru irəliyir. Şəhər küçələrində şiddətli döyüşlər gedir. Bunu Luqansk vilayətinin rəhbəri Sergey Qayday deyib. O, mühüm infrastruktur obyektlərinin demək olar ki 100% dağıdıldığını, yaşayış evlərinin 90%-nin ziyan çəkdiyini bildirib. Qayday Lisiçanskın, eləcə də Lisiçansk-Baxmut yolunun Ukraynanın nəzarətində olduğunu, lakin bu yolun mütəmadi olaraq Rusiya qoşunları tərəfindən atəşə tutulduğunu qeyd edib. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı da Rusiya ordusunun Severodonetsk istiqamətində mövqeylərini gücləndirdiyi barədə məlumat yayıb. Qeyd olunur ki, Donetsk istiqamətində Rusiya tərəfi Lisiçansk və Severodonetsk rayonlarında Ukrayna ordusunu mühasirəyə almaq üçün hücuma keçir. Cənub Əməliyyat Komandanlığına yaydığı məlumata görə isə gecə saatlarında Odessa raket hücumuna məruz qalıb. Nəticədə bir neçə yaşayış evinə ziyan dəyib. Atılan iki raketdən biri Ukrayna hava hücumundan müdafiə sistemi tərəfindən zərərsizləşdirilib. Rusiya Müdafiə Nazirliyinin yaydığı açıqlamada isə bildirilir ki, yüksək dəqiqlikli raketlər vasitəsilə Ukrayna Silahlı Qüvvələrinin 2 komanda nəzarət məntəqəsi məhv edilib. Bundan əlavə 320 canlı qüvvə və 47 ədəd hərbi texnikanın Nikolayevdə gəmi qayırma zavoduna zərbələr nəticəsində 15-dən çox tankın vurulduğu qeyd olunub. Bu arada Ukrayna Baş Prokurorluğu müharibə başlayandan az yaşlılar arasındakı itkiləri açıqlayıb. Son məlumatlara görə indiyədək 243 uşaq həlak olub, 444 az yaşlı yaralanıb. Ən ağır vəziyyət Donetsk, Kiyev, Çerniqov, Luqansk, Xerson və Nikolayevdə müşahidə olunur. Baş Prokurorluq bu rəqəmlərin yekun göstəricilər olmadığını, aktiv döyüşlərin getdiyi ərazilərdə məlumatların dəqiqləşdirildiyini bildirib. Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.
Ukraynadakı müharibə fonunda Rusiyadan ixrac məhsullarının Gürcüstan-Azərbaycan istiqamətində daşınması xeyli artıb. Bu səbəbdən sərhəd gömrük keçid məntəqəsinin Gürcüstan tərəfində bir müddətdir uzun növbələr yaşanır. Hazırda xüsusi müxbirimiz Şah İsmail Şəmmədoğlu elə həmin yerdən bizimlə birbaşa bağlantıdadır. Salam Şah İsmail müəllim, hazırda sərhəddə vəziyyət necədir? Salam Kazım, hər vaxtınız xeyir olsun. Son vaxtlar Gürcüstan-Azərbaycan sərhədində yük avtomobillərinin sıxlığı müşahidə olunur. Bəli, artıq bir neçə aydır ki, istər Gürcüstan-Türkiyə sərhədində, istərsə Gürcüstan-Azərbaycan sərhədində yük avtomobillərinin böyük sıxlığı müşahidə olunur. Belə ki, bəzi deməli, tir sürücüləri aylarla burada qaldıqlarını bizimlə müsahibəsində qeyd ediblər. Və bütün bunlarla bağlı demək olar ki, həm Azərbaycan və Gürcüstan tərəfinin bu qurumla məşğul olan aidiyyəti orqanlarının istər Tbilisi-də, istər Bakı şəhərində, istərsə Qırmızı Körpüdə, eləcə də Türkiyə və Gürcüstan sərhədində olan Sınıq Körpüdə rəsmi görüşləri keçirildi və bu görüşlərdən sonra müşahidə etmək olar ki, Gürcüstan tərəfdə əgər əvvəllər tir parklarda maşınların sayı 1200-1500 təşkil edirdisə, hətta 2000-ə qədər gəlib çatırdı. Hal-hazırda isə bu görüşdən sonra, yəni üç tərəfli görüşdən sonra hal-hazırda tir parklarda yük maşınlarının sayı 500-600-ü təşkil edir. Belə ki, son vaxtlar istər Sınıq Körpü keçid məntəqəsində, istər də bizim çəkiş etdiyimiz Laqadexi Mazumsar keçid məntəqəsində şahidi olduq ki, artıq demək olar ki, təkcə yük və avtomobillərinə aid olan hissələrdən deyil, eləcə də minik avtomobillərinə aid olan hissələrdən yük avtomobillərini buraxırlar. Yəni kommunikasiya xətlərinin sayını artırıblar və ona görə də bu sıxlığın, bu problemin aradan qaldırılmasına yaxından köməklik göstəribdir. Biz bu haqda sizə geniş reportajı yaxın vaxtlarda, yəni növbəti xəbərlərin proqramında təqdim edəcəyik. Hələlik bizdən bu qədər Kazım. Çox sağ olun, Şah İsmail müəllim, ətraflı məlumata görə. Azərbaycan Avtomobil Federasiyası növbəti dəfə klassik avtomobillərin yürüşü və sərgisini təşkil edib. Bakı Şəhər İcra Hakimiyyətinin və Regional İnkişaf İctimai Birliyinin dəstəyi ilə keçirilən yürüş Heydər Əliyev mərkəzinin qarşısından start götürüb. Nəqliyyat vasitələrinin tarixinə ekskursiya. Onların arasında yürüş üçün qeydiyyatdan keçmiş şəxsi nəqliyyat vasitələri də var. Heydər Əliyev mərkəzində nümayiş etdirilən klassik avtomobil sərgisinin eksponatları da. Avtomobillər dövrünün müasiri olsa da, zaman keçdikcə onların tarixi dəyəri daha da artır. 68-ci ildən bu tərəfə maşının rəngi, salonu öz zavod vəziyyətindədir. 230Y modelli Mercedes maşındır, 82 təvəllüdlü maşındır, öz dövrünün ən yaxşı maşınlarından biridir. Üstündə hər hansı bir dəyişiklik, restorasiya? Restorasiya olunub, amma üstündə dəyişiklik olmuyor. Üstündəki bütün detallar ona məxsus detallardır. 82-ci ildə Sinenya qızdırıcılar var, bunda özəlliyi var. Kondisioneri var, özəlliyi var. O dövrdə digər avtomobillərdə bu cür yox idi? Bəli, yox idi. Şüşələrin qalxıb yenməsidir, iki dənəsindədir. Arxalara qoyulmayıb, sadəcə o iki dənəsindədir. ...1975-ci ilin Volqasıdır. Hər şey özünündür, heç nə dəyişilməyib detallar. Saxlayıram da bacardığım qədər. Antikvariyyat həvəskarıyam. 5 il bundan qabaq başladı, mən görmüşdüm Quba şəhərində və vuruldum maşına. Alıb getirdim onu Bakıya. Sərgidə 150-dən çox avtomobil iştirak edir və bu avtomobillərin hər biri 1982-ci ilədək istehsal olunanlardır. Bu qədər retro avtomobili yalnız bu sərgidə görmək mümkündür. Paytaxt sakinləri və qonaqların diqqətini cəlb edən yürüş paytaxt küçələrində nostalji hisslər yaratdı. Maya gəldisi avtomobil xüsusilə retro avtomobil həvəskarlarının yürüşü təqdim olunur. Bu ilki yürüş iştirakçıları şəhərin müxtəlif məntəqələrini keçməklə hazırda bizim olduğumuz Heydər Əliyev sarayının yanından keçməkdədirlər. Kolleksionerlərin nümayişində isə 30-cu ilin Cadillac-ı, 75-ci ilin Çaykası və bu kimi unikal retro avtomobillər təqdim olunur.
Şəhərin müasirliklə qədimiliyinin vəhdət təşkil etdiyi mərkəzi küçə və prospektlərində yürüşdən sonra avtomobillər Heydər Əliyev mərkəzinin parkında nümayiş olundu. Sərginin ən qədim avtomobili 1937-ci ildə istehsal olunan Steyr markalı bu avtomobildir. Bu avtomobildən dünyada 6, ölkəmizdə cəmi 1 ədəddir. Çox xoşuma gəldi, köhnə bir maşına gəldi, daha çox köhnə maşınları görmək, amma çox maraqlıydı. Avtomobilləri bəyəndim, mən çox da elə bunu bəyəndim və bura uyğun geyinməyə çalışdım, çünki bu festivalı çox sevirəm, bu cür keçmişə aid. Bura çox qəşəndi, uşaqlar mən gəldi, biz sanki o dövrə səyahət eləmiş olduq. Hər şey əladır. Retro maşınlar çox diqqətimizi çəkdi. Abhava çox əladır. Avtomobilləri heyranlıqla izlədim. Sonda iştirakçılar arasında müxtəlif nominasiyalarda müsabiqə keçirildi. Ən qədim avtomobil nominasiyasında mükafat 1939-cu ilin Steyr 2020 avtomobilin sahibi Azər Abbasova təqdim olundu. Məşhurların seçimi nominasiyasında qalib 1942-ci ildə istehsal olunan Hork Minik klasik avtomobilin sahibi Eduard Qurbanov oldu. Ən rəngarəng retro geyim nominasiyasında birinci yerin sahibi Emilia Yaqubova, ikinci yerin sahibi Toğrul Səlimov, üçüncü yerin sahibi isə Aslan Səlimov oldular. Ən qeyri-adi retro geyim tərzi üzrə mükafata Nicar Cama layiq görüldü. Qaliblərə müxtəlif hədiyyələr və pul mükafatları təqdim olundu. Səkinə Hacıyeva, Toğrul Quluzadə, Nuran Ələkbərli, Zaur Həşimov, ASTV Xəbər. Ölkəmizdə keçiriləcək Formula 1 Azərbaycan Qran Prisinə hazırlıq çərçivəsində trekin əhatə etdiyi ərazilərdə tikinti quraşdırma işləri yekunlaşır. İşlər Bülbül Prospektinin və Xəqani küçəsinin kəsişməsindən başlayıb, bütün yarış trekini əhatə edir. Uzunluğu 6 kilometr və 3500 blokdan ibarət olan Formula 1 Azərbaycan Qran Prisi ilə bağlı işlər demək olar ki, yekun mərhələdədir. Aprel ayından başlanan tikinti işləri qrafika uyğun olaraq həyata keçirilir. Ötən illərdə olduğu kimi bu ildə yarışların yüksək səviyyədə təşkili üçün bütün tədbirlər həyata keçirilir. Komanda heyətləri, işçi personalı və yarışda iştirak edəcək bütün qurumlar zəruri tədbirlər həyata keçirirlər. Tikinti işlərinə gəldikdə isə hazırda yol kənarı təhlükəsizliyi bariyerləri quraşdırılıb. Pit stop və paddock binasının tikintisi başa çatıb. Artıq binanın üst hissəsində işlər yekunlaşdırılıb və içərisində isə tamamlanmaq üzrədir. Ötən il pandemiya səbəbindən yarışlar tamaşaçısız keçirilmişdi. Bu ilsə ötən edən fərqli olaraq bu ilki yarış tamaşaçıların da iştirakı ilə keçəcəyi üçün bulvar ərazisində tribunalar da qurulub. Ümumiyyətlə isə həm komandaların, həmçinin də işçilərin təhlükəsizliyi tam təmin olunub. Welcome to Baku City Circuit. Biz yenə Bakı şəhər halqasını kəşf etməyə hazırıq. Tikinti işləri son mərhələdədir. Teknofest Azərbaycan bitdikdən sonra son işləri görəcəyik və bütün işlər iyunun 7-sinə dək başa çatacaq. Əsas məqsədimiz bolidlərin sürətlə hərəkət etdiyi halqada təhlükəsizliyi təmin etməkdir. Çünki trasta təhlükəsizliyi önəmlidir və bundan sonra trast üzərində vacib dayanacaqlar quraşdırılacaq. İdman əvəzkarları da Formula 1 Avropa Qran Prisini səbirsizliklə gözləyir. Bakı şəhər halqası digərlərindən fərqlənir, yoluna və şəhərin mərkəzinə keçirilməsinə görə. Azərbaycan Qran Prisini hər il izləyirəm. Bu il yarışı canlı izləmək şansım olacaq. İlk dəfə deyil, bir neçə dəfə Formula 1 yarışları Azərbaycan keçirilmişdi. Baxmağa gəlmişəm, amma mənim tanışlarım burada özləri könüllü kimi iştirak edərək onlardan əlavə məlumatlar almışam. Qeyd edək ki, Azərbaycanda Formula 1 Qran Prisi iyunun 10-undan 12-sinə kimi keçiriləcək. Elmir Məmmədov, Rıza Fəttahov, Rauf Məmmədov, ASTV Xəbər. Bakıdakı Müqəddəs Məryəm Katolik Kilsəsində Roma papası 2. Yohan Pavelin Azərbaycana pastoral səfərinin 20 illiyi qeyd olunub. Mərasimdə ölkəmizdəki dini azlıqların nümayəndələri ilə birgə xarici ölkələrin diplomatları da iştirak ediblər. Tədbirdə 2. Yohanın Bakıya səfəri ilə bağlı video çarx nümayiş olunub. Bildirilib ki, Roma papasının o dövrdəki səfəri böyük diqqət və maraqa səbəb olub. Bu səfərdən sonra Ulu Öndər Heydər Əliyev Müqəddəs Məryəm Katolik Kilsəsinin tikintisi üçün torpaq sahəsi ayrılmasını tapşırıb. Qeyd edək ki, Roma papası 2. Yohan Pavel 2002-ci ilin 22-23 may tarixlərində ümumili lider Heydər Əliyevin dəvəti ilə Azərbaycanda səfərdə olub. Ka
Burada çok sayıda devletlerin diplomatları iştirak edir. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzindən də qonağımız var. Mərasimə gəlincə 2. Yohan Pavelin fikirlərindən ibarət kitabdan vacib məqamları səsləndirdik. Kitabın adı 2. Yohan Pavelin Hikmətlərinin İnciləridir. Bu kitab Azərbaycan dilində nəşr olunub. Hörmətli tamaşaçılar, ən etibarlı xəbərin ünvanı ATV xəbəri izlədiniz. Efirimizi isə Oxuyur Vətən musiqili proqram davam etdirəcək. Sağ olun, salamat qalın.